لسعدي فاطمة يا زهراء أم أبيها. السلام عليك يا فاطمة الزهراء سيدة النساء العالمين. İnşallah yüreklerimiz atar bu kubbenin kenarına. İnşallah yüreklerimiz yollar hop Medine'ye. Huzur kalbine diniyet eyleşme. Sahib eza inşallah özler nezerine inayet inanma. Dert olanlar var, meriz olanlar var, merizeler var. Alel husus bimaristanlarda adamsız merizeler. Hamısı yad olan, olar ki istirdiler, büdür mezal isterde olalar. Ama eleyemeyipler, beli yürekleri buradadır. Bu günlerin üstünde hamısının iltiması dualar var. Onlar da yad olar. Ama yürek ve at Medine'de o eve. Gidak görak o evde ne haberdi, ne alemdi, ne alemdi. Duayı Fatime oldu, icabete mekruyum. Sen çümdü besteri merce, o ruh-i imani. O nazenin bedeni kusteler elerdüm. Şebih edip dihlala o mahir akşami. Gelipti bir gün eli gördür o bekible yatıyıp. Kesip elage bedenden kovayı cismani. Görende bir hareket hem serin o serverdin. Alıştı nari melal ile kalbin suzani. Bu niyet ile o hamuşi bir danıştırsın. Gelip tekellüme bu sözler oldu ünvani. Hitap edip ki dur ey kaid o selat kızı. رؤایت ات بو علی غریب و تنهانی. رؤایت ات بو علی غریب و تنهانی. دید دوباره چه ای حامل و سلات بزی. Gözün fedası göz at etme nakz peymani. Allah üçümcü dəfə buyurdu həm oğlu həm Zəhra. Qəsəmə ləqəmə, qəsəmə ləqəmə. Rədd etmə bu təmənnani. Nida nida ye Ali Fatime cevap verer. Menem ki müşküle sallam bu emri asani. Gördüler Zehra gözlerin açtı. Bu sözde gözlerin açtı Betul Nazilem.
تبسميله ادب شاد غم بمولاني دیدی امولی بلا آغلاما سنا قربان یار ایندی بیر علی بیر زهرا ایلاشب لدرد دلنن یار مولا الى gözlerinin yaşın döküp halımın başı mevlanın dizlerinin üstünde halım her dem o kol ile gelir mevlanın gözlerinin yaşın silir dedi em oğlu bile ağlama sana kurban gözümde gündüzümü etme leyle zulmani elə dərd edilirlər elə dalıcılar xalın vəsiyyətlərin elir əmoğlik nə doymuşam balalardan nə də əli sənlə nə doymuşam balalardan nə də əli sənlən nə eyliyim kəsilib rah etsarən getməliyəm qutarın zəhbətini əmma bu günün mislində də Mevlanın evində zəhra yoxdur Mevla hər dəm gedir dayanır qəbrinin kənarində deyir zəhra can Mədinəlilər səndən şikayət edirdilər deyirdilər Əli Zəhraya deyə günüzlər ağlasın ya gecələr ağlasın Əmma indi rahat olublar da səzmə eşitmirlər edərdi zəmzəmə bu dilləri ilə səzlərdi Durey Ali evinin şəm-i porun təcəllatı Durey Ali evinin Şəmək portəcəllası Zəhra Şərar ailə pərvanələr kimi yarayan Yanıb kül olmağa pərvanənin nə pərvası Zəhra Zəhra can Günüzləri evdə əyləşib Yanan qapını bağlarayam Hami evə gedən zəmayam Gəlib bəqidə ağlarayam Zəhra Yetim balaların baxıyor Dizlərimi qucaqlarım Fatimə canım, Fatimə canım Zəhra Cəhanda dərdimi sənsiz quyulara deyərəm Cəhanda dərdimi sənsiz quyulara deyərəm Bunu edərdi dilin var bir özgə mənası Ay Mədinədə olan Xoşa indi bəqinin kənarində olanlar Üzlərin qoyubla bəqinin divarinə elə sızıldılar Elə deyirlər yaralı nənəmi var
يا رال زهراء يا دنيا خلاري إن شاء الله أولار دنيا دلالر بذن